Kürdəmirdə təşkil olunan qan vermə aksiyası Hematologiya Transfiziyologiya İnstitutunun nəzdində olan Mərkəzi Qan Bankı və Kürdəmir rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Kürdəmir Mərkəzi Xəstəxanasının Ailə və Sağlamlıq Mərkəzində reallaşıb. Aksiyada rayon ictimaiyyətinin nümayəndələri, müəssisə və təşkilatlar, Təhsil Mədəniyyət İdarəsinin eləcə də hüquq mühafizə orqanlarının əməkdaşları iştirak ediblər. Aksiyanın keçirilməsində əsas məqsəd ölkədə qan xəstəliyindən əziyyət çəkən insanlara yardım etmək, onlara dəstək olmaqdan ibarətdir. Səhər saatlarından başlayan aksiyada rayon cəmaatı fəal iştirak ediblər. Gün ərzində 200 nəfərdən artıq insanın qan verməsi nəzərdə tutulur. Ənənəyə uyğun olaraq hər il rayon cəmaatı və ictimaiyyət nümayəndələri qan vermə aksiyasında yaxından iştirak edirlər və buna görə onların verdikləri qan hansı xəstənin şəfa tapmasına vəsilə olduğuna görə qürur hissi keçirdiklərini deyirlər. Mən Kürdəmir rayon sakini kimi gəlmişəm, özüm qan vermişəm və mənə xoşdur ki, mənim bu qanımdan talisimə xəstələrə kiməsə şəfa tapacaqlar və Kürdəmir rayon əhalisindən də xahiş edirəm ki, qan vermədə fəal iştirak etsinlər. Bugünkü aksiya tədbiralayıcı aksiyadır. Yəni belə aksiyalar tez-tez olmalıdır. Mən özüm belə sevinci hiss edirəm ki, yəni mənim də verdiyim qan nə vaxtsa kiməsə şəfa olmasına, şəfa tapmasında köməkli göstərəcək. Bu gün Kürdəmir rayon Mərkəzi Xəstəxanasının ASEM şöbəsində Respublika Mərkəzi Qan Bankının təşkilatçılığı ilə qan vermə aksiyası keçirilir. Yüzlərlə insanlar qan vermək üçün gördüyünüz kimi gəlmişlər və ümid edirik ki, günün sonuna kimi bu belə davam edəcək. Yığılan, tədarik olunan qan talasemiya və hemofiliya xəstələri üçün istifadə olunacaqdır. Xanım Mircəfərli, Aqil Əsədov, Dünya TV.